Müstəmləkəçilik əleyhinə üsyanlar. XIX əsrin 30-cu illərində Rusiyanın müstəmləkəçiliyi əleyhinə üsyanların səbəbləri. Siyasi səbəb. Çarizmin müstəmləkə siyasəti, komendant idarə üsulu və çar məmurlarının öz başınalığı. İqtisadi səbəb. Ağır vergi siyasəti, vergi və mükəlləfiyyətlərin ağırlığı. Sosial səbəb. Yerli hakimlərin hüquqlarının məhdudlaşdırılması, çarizmin müstəmləkə, milli və dini zülmü, zorakı köçürmə siyasəti. Çar Balakən Üsyanı 1830-cu il. Rusiya işğal etdiyi Şimali Azərbaycan digər bölgələrindən fərqli olaraq, Çar Balakən cəmatlığı 1803-cü il aprelin 12-sində imzalanmış anlı öhdəliyin şərtlərinə əsasən öz daxili müstəqilliyini saxlayırdı. 1830-cu ilin fevralında Qafqazın baş hakimi Cara Qoşun yeritməsinə bu amillər səbəb olmuşdu. Rusiyanın cəmatlığın daxili müstəqilliyini ləğv etmək istəməsi, cəmatların xəzinəyə borcu ödəmək tələbində müsbət cavab almaması. 1830-cu ilin fevralında Rus qoşununun cara daxil olması nəticəsində Çar Balakənin daxil müstəqilliyi ləğv edildi. Cəmatlığı idarə etmək üçün müvəqqəti idarə yaradıldı. Müvəqqəti idarənin tərkibində 9 nəfərdən ibarət nümayəndə, onlardan 3 nəfər Rus məmuru və cəmatların seçdiyi 6 nəfər daxil idi. Əslində, Çar Balakən dairəsinin idarə edilməsi dairə rəisinə və 2 Rus məmuruna həvalə olunmuşdu. Cəmatlığın göndərdiyi 6 nümayəndə yalnız məşvərətçi, yəni məsləhətçi səs hüququna malik idi. ...1830-cu ilin iyununda Çar Balakəndə üsyana səbəb oldu. Çar hökumətinin bölgəyə qoşun yeritməsi, Çar hökumətinin cəmatları tam hüquqsuz vəziyyətə salması. Çar Balakən üsyanına başçılıq edən Şeyx Şaban və Həmzət bəyin rəhbərliyi ilə üsyançılar Yeni Zaqatala yaxınlığında döyüşdə Rus ordusunu məğlub etdilər. Çar hökuməti üsyanı yatırmaq üçün tədbirlər həyata keçirdi. Üsyan rəhbərləri arasında ixtilaf yaratdı. Bölgəyə əlavə qoşunlar göndərdi. Üsyançılara qarşı ağır toplardan istifadə etdi. Rusiya üsyanı yatırdıqdan sonra üsyançılara qarşı cəza tədbirləri həyata keçirdi. Üsyan qaldırmış bir çox kəndlər tamamilə dağıdıldı. Üsyançılar ailələri ilə birlikdə Alazın çayı boyundakı torpaqlara sürgün edildi. Rusiyanın Azərbaycanda müvəqqəti idarə yaratmışdı. 1806-cı ildə Şəki xanlığında, 1827-ci ildə Təbriz şəhərində, 1830-cu ildə Çar Balakən dairəsində. Lənkəran üsyanı 1831-ci il. 1826-cı ildə Lənkəran xanlığı ləğv edildikdən sonra Lənkəran xanı Mir Həsən xan İrana getdi. Çar Rusiyası isə xanlıqda aşağıdakı tədbirlər həyata keçirdi. Xana məxsus əmlakın çox hissəsi müsadirə edildi. Ali zümrənin nümayəndələri idarəçilik işlərindən uzaqlaşdırıldı. Din xadimləri əhali içərisində nüfuzdan salındı. Kəndlərdən yığılan vergilərin miqdarı 2-3 dəfə artırıldı. Bu amillər Lənkəranda üsyana səbəb oldu. 1831-ci ilin martında Mir Həsən xan İrandan qayıdaraq Lənkəran üsyanına başçılıq etdi. Üsyanda kəndlərlə birgə ali təbəqənin nümayəndələri də fəal iştirak edirdi. Hökumət Şamaxı, Şəki, Dərbənd şəhərlərində yerləşən Rus qoşunlarını üsyançılara qarşı göndərməklə 1831-ci ilin aprelin əvvəllərində üsyanı yatırdı. Mir Həsən xan və üsyançıların bir çoxu yenidən İrana qayıtdı. Quba üsyanı 1837-ci il. 19-cu əsrin 30-cu illərində baş verən Quba üsyanının səbəbləri aşağıdakılardır. Qubanın komendantının qanunsuz vergi və mükəlləfiyyətlər tətbiq etməsi, komendantın məscid və mədrəsələr üçün yığılan zəkatı mənimsəməsi, əhali hökumət qarşısında aşağıdakı tələbləri irəli sürdülər. Dövlət və vergi mükəlləfiyyətlər azaldılsın. Əyalətdən süvarların toplanması dayandırılsın. Komendantın və onun əlaltıları işdən azad edilsin. Rusiya hökuməti Şimali Qafqaza dağlarla müharibənin genişləndiyi üçün həmin tələblərin bir çoxu ilə razılaşmışdı. Varşavdakı müsəlman alayına Quba əyalətindən atıl toplanması haqqında yayılan xəbər 1837-ci ilin əvvəlində Qubada üsyanın başlanması üçün bəhanə oldu. Şimali Qafqaza dağlı xalqların azadlıq hərəkətinin başçısı
Şeyx Şamil Quba əhalisini silahlı mübarizəyə çağırdı. 1837-ci il avqustunda Qubada Rusiya İmperiyası müstəmləkə zülmünə qarşı Hacı Məhəmmədin başçılığı ilə silahlı üsyan başladı. 19-cu əsrin 30-cu illərində üsyançılar içərisində Quba üsyanı əhatə dairəsinə və iştirakçıların sayına görə digər üsyanlardan fərqlənirdi və ən güclüsü idi. Belə ki, üsyancıların sayı 12 min nəfərə çatırdı. Üsyanın başlıca qüvvəsi kəndlər olsa da, bəylər də onlara qoşulmuşdu. Üsyan gedişində hərbi şura yaradılmışdı. Hərbi şuranın göstərişi ilə üsyancılar Qubanı mühasirəyə alsalar da, üsyancıların əsas qüvvələrinin Qubaya hücum etməkdə ləngiməsi şəhəri tam ələ keçirməyə imkan vermədi və bunun nəticəsində üsyan yatırıldı. Rusiya üsyancılara qarşı aşağıdakı cəza tədbirlərini həyata keçirdi. Üsyanın fəal iştirakçıları Sibirə sürgün edildi. Hacı Məhəmməd Bakı Hərbi Səhra Məhkəməsinin hökmü ilə asıldı. Qubada üsyanın müstəmləkəçilik siyasəti əleyhinə üsyanların baş verməsi 1810-1837-ci illər tarixi üçün oxşar cəhət təşkil edir. Şəki üsyanı 1838-ci il 19-cu əsrin 30-cu illərində baş verən Şəki üsyanının səbəblərinə aiddir. Maaflar üzərinə yenidən vergi və mükəlləfiyyətlərin qoyulması, kəndi və sənətkarlardan hər il yığılan vergilər, məmur özbaşınalığı və ali zümrəyə qarşı ayrı seçkilik. 1838-ci ilin yayında Şəkidə Məşədi Məhəmmədin başçılığı ilə üsyan başladı. Üsyancılar Dağıstan əhalisi də həmin üsyancılara, Şəki üsyancılarına qoşulmuşdular. Şəki yaxınlığında döyüşdə üsyancılar rusları məğlub etdi. Şəki qalasından başqa bütün ətraf ərazilər üsyancıların əlinə keçdi. Lakin Qafqazın baş hakimi üsyanı yatırdı, Məşədi Məhəmməd İrana sığındı. 1830-cu illərin üsyanların nəticəsi və əhəmiyyəti. Üsyanlar məğlub olsa da nəticəsiz qalmadı. Rusiya müstəmləkəçilik siyasətini yumşaltmağa, hərbi idarəetmə sistemini dəyişməyə məcbur oldu. Belə ki, bunun nəticəsində komendant idarə üsulu ləğv edildi. Yerlərdə inzibati və məhkəmə islahatları həyata keçirildi. Azadlıq mübarizəsi müstəmləkəçiləri sübut etdi ki, xalqımız öz hüquq və azadlıqlarını qoruma qəzmindədir. Bu xalqa kölə kimi rəftar etmək olmaz. Ölkəni talan etmək və xalqı itaətdə saxlamaq üçün yaradılmış komendant idarə üsulunu davam etdirmək daha mümkün deyildir. 19-cu əsrin 30-cu illərində Çar Rusiyasının müstəmləkə siyasətinə qarşı üsyanlar. 1830-cu ildə Zarbalakən üsyanı baş verdi. Bu üsyanın rəhbəri Şeyx Şaban idi. Zarbalakən üsyanının özünə məxsus cəhəti isə daxili müxtəriyyətin, daha doğrusu özünə məxsus səbəbi isə daxili müxtəriyyətin ləğv edilməsi idi. 1831-ci ildə isə Lənkəran üsyanı baş verdi. Bu üsyana Mir Həsən xan başçılıq edirdi. Lənkəran üsyanının özünə məxsus səbəbi isə əksinə yaralı torpaqların azlığı idi. 1837-1838-ci illərdə Quba üsyanı baş verdi. Bu üsyana Hacı Məhəmməd xan başçılıq edirdi. Quba üsyanının digər üsyanlardan fərqlənən, yəni özünə məxsus səbəbi isə iltizam sisteminin daha sərt formada tətbiq edilməsi idi. 1838-ci ildə Şəki üsyanı baş verdi. Bu üsyana Məşədi Məhəmməd başçılıq edirdi. Şəki üsyanının özünə məxsus səbəbi isə vergilərin çoxluğu idi. Məğlub olma səbəbləri 19-cu əsrin 30-cu illərində baş vermiş üsyanların məğlub olma səbəbləri aşağıdakı kimidir. Qeyri-mütəşəkkillik, zəif silahlanma, vahid mərkəzdən idarə olunmaması, yerli xarakter, yəni məhəlli xarakter daşıması, üsyancıların sayca azlığı, həll edici məqamlarda ləngimə.